Salam dəyərli izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda manna yarmasından hazırlanan halva reseptini sizinlə paylaşacağım. Bunun üçün mən götürmüşəm manna 1 stəkan, 1 stəkan su, 1 stəkan şəkər tozu, ölçülər eynidir və 100 qram kərə yağından istifadə edəcəm. İndi keçək halvanın hazırlanmasına. Əvvəlcə yağı qazancıya qoyuram və yağı əridirəm qazın üstündə. Yağım artıq yaxşı əriyib. Bir stəkan mağını bura tökürəm və qovururam. Qarışdırırıq. Dayanmadan qarışdırmaq lazımdır ki, qızarsın, biraz rəngi dönsün, qızılı rəngə olsun. 4-5 dəqiqə dayanmadan belə qarışdırırıq, görürsünüz, artıq manının rəngi dəyişir, hələ biraz da qovurmaq lazımdır, rəngi belə qızaran kimi olsun. Manna artıq yaxşı qovruldu yağda, gördüyünüz kimi çox qəşəng qızarıb, qazı biraz keçiririk ki, indi suya bura tökəndə parı sizi vurmasın, mən qazı keçirmişəm. Bura indi bir çimdik duz əlavə edirəm. Çay qaşığının 3-də 1 qədər sarı kök tökürəm. 1 stəkan suyu bura əlavə edirəm. Qarışdırıram. Şəkər tozunu əlavə edirəm 1 stəkan. Hamısını qarışdırıram. Ocağın altını yandırıram. İndi yenə qarışdırıram, qoyuram. Manna bişsin, qatılaşsın. Manna artıq qaynayır, dayanmadan qarışdırıram. Manna artıq qatılaşıb, gördüyünüz kimi şirəni çəkib özünə. İndi qazı söndürürəm, qoyuram biraz özünə gəlsin. Halvam bişdi, hazır oldu. İsti-isti belə bir qabda servis eləmişəm, üstünə badam əzməsi tökmüşəm, siz fıstıqda tökə bilərsiniz, çox gözəl alınıb, çox dadlı olur. Şirəni gördüyünüz kimi əvvəlcədən hazırlamadım, mannanı qovurduqdan sonra ilə hamısını üstünə əlavə etdim, belə də çox yaxşı olur. İndi dadına baxaq, görək halvamız necə alınıb. Çox gözəl bir halva alınıb, dadlı olur, siz də hazırlayın. Videomu izlədiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Kanalıma abunə olmağı unutmayın.